Doğulduğu torpaq və el obasının rahatlığı onun üçün hər şeydən vacib idi. Vətənin müdafiəsi uğrunda gedən ən gərgin döyüşlərdə iştirak edirdi. Təhlükəli əməliyyatlarda böyük əzmlə düşmənə qarşı vuruşurdu. Kərkicahan kəndinin azad olunmasında da Oqtay Güləliyev xüsusi igidlik göstərir. Daşaltı əməliyyatında ərazilərə yaxşı bələd olan qəhrəman öz döyüş yoldaşları ilə milli ordumuzun və milis əməkdaşlarının mühasirəyə düşmüş 80 nəfərini sağ-salamat təhlükəsiz zonaya çıxarılmasına nail olur. Torpaqlarımızın işğalına heç cür razılaşmır, var gücü ilə mübarizəni davam etdirir. Oqtay torpaqdan ötəri ölürdü. Kim deyirdisə ki, Oqtay, məsəl üçün də getmə, yaralanandan sonra deyirdi ki, yox. Siz başa düşmürsünüz deyə torpaq nə deməkdir. Laçının ən axırıncı günündə çıxmışdı. Ən axırıncı günündə. Oradan Laçının bir ovuc torpağını gətirmişdi. Deyirdi ki, mən bircə əhd edirəm ki, bu torpağı öz əlimdən qaytarım Laçına tökürüm. Oqtay döyüşlərdən birində yaralansa da, amma tam sağalmağını gözləmədən yenidən cəbhəyə yollanır. 1992-ci il sentyabrın 19-unda isə onun başçılıq etdiyi dəstə erməni postlarını və düşmənin 200 nəfərlik qüvvəsini darmadağın edir. Mərkəz deyilən yüksəkliyə çatır. Lakin ermənilər ərazini yenidən ələ keçirir və Oqtay Güləliyevin qüvvələri mühasirəyə düşür. O, bu dəfə də döyüş yoldaşlarını özünə məlum olan cığırlarla sağ-salamat təhlükəsiz yerə çatdırır. Oradan Xoçaz yüksəkliyinə qayıdarkən Oqtay və dəstəsi pusquya düşür. 2-3 saat gedən qeyri-bərabər döyüşdə vəziyyətin çıxılmazlığını görən baş leytinant 4 nəfərdən başqa hamının döyüş meydanını tərk etməsi əmrini verir. Özü və yoldaşları isə həmin döyüşdə qəhrəmanlıqla həlak olur. Mənim üçün fəxridir. Torpaqların qorunması üçün, azad olunması üçün heç bir şey demirəm. Bircə onu istəyərəm ki, Laçın alınsın, bu ölən oğlanların, yəni qanı yerdə qalmasın, bu oğlanlar vətən üçün ölür. Oqtayın iki övladı yadigar qalıb. Hələ atasını itirəndə 10 aylığında olan qızı Xatirə onunla qürur duyur. Mən həmişə fəxr eləyirəm ki, o Azərbaycanın igidlərindən, canlarını qoyan igidlərindən biridir. Anar isə bugün atasının yolunu davam etdirir və deyir ki, şəhid oğlu olmaq daha məsuliyyətlidir. Mənim bir məqsədim var ki, torpaqlarımız geri qayıtsın, o torpaqlarda yenidən yaşayaq, o torpaqlarda xidmət eləyək, o torpaqlarımızı öz xalqımıza, yəni öz millətimizə, el obamıza xidmət eləyək. Bu, yəni, mənim üçün böyük bir şərəf olar. Deyirlər, Oqtay ölməzdən əvvəl su istəyib, suyu içib və gözlərini əbədi yumub bu həyata. Vətənin bir ovuc torpağı və bir içim suyu üçün canını fəda etdi. Şəhid oldu bir vətən övladı. Ölümündən sonra Güləliyev Oqtay Güləli oğluna 1993-cü ildə Azərbaycan Milli Qəhrəmanı adı verilib. Şəhidlər xiyabanında dəfn olunan milli qəhrəman, onu sevənlərin qəlbində daima yaşayacaq bir ömür yolu keçdi və əbədiyyətə qovuşdu. Gönçəgül Kamal qızı, Nurlan Şahbazov, Lider TV.